Bölgemizde bazıları elə hesab edirdi ki, Azərbaycan uzun illerdir bütün atmacalara, düşməncəsinə davranışlara, açıq təhdidlərə diplomatik baxımdan susub, qanayan tarixi yaraların üzerinden səssizcə yan keçibsə, deməli, bu ülkenin ümumiyyətlə deməyə sözü yoxdur. Bu barədə Kalibrin YouTube kanalındakı növbəti sujetində deyilir. Azərbaycan həqiqətən də bütün bu illər ərzində siyasi dözümlülük nümayiş etdirib. Sözlərinə diqqətlə yanaşıb, hətta cənubdan gələn təhdidlərə qarşı kəskin ifadələr səsləndirməməyə çalışıb. Lakin cənub qonşumuz bunu dövlətimizin zəifliyi kimi qiymətləndirməklə yanlışlığa yol verib deyə video materialda vurgulanır. Azərbaycanın İsraillə dostluq münasibətlərlə əlaqədar dəfələrlə absurd fikirlər, təhdidlər eşitmişik. Amma Azərbaycanın köklü arqumentləri var. İllər öncə Azərbaycan torpaqlarının 20%-ni işğal edən Ermənistandan fərqli olaraq İsrail İranın bir qarış torpağını belə işğal etməyib. Eynən Ermənistanla müqayisədə İsraildə Yahudi dövlətində məsciddə donuz saxlanılmır. Bizə qarşı yönələn təhdidləri dinləyib bizim səsləndirdiyimiz arqumentlərin fonunda qarşı tərəfin təhdid və məntiqləri sönmüş sayılır. Həm o vaxt, həm də bu vaxt üçün. Çox vaxt elə gəlirdi ki, bütün bunlar bizi incitmək üçün, qisas almaq üçün edilir. Nəyin və kimin qisasının alınmasını başa düşmək çətin idi. Axı Azərbaycan İranı heç vaxt düşmən saymayıb. Digər bir miras. İranın şimal sərhədlərində bu yerlər üçün yeni ölkə ilə əvvəllər heç vaxt mövcud olmayan dövlət sərhədinin görünməsi idi. Ermənistan. Orta əsrlərin sonlarında məlum olduğu kimi Zəngəzur Qarabağ xanlığının, ondan əvvəl isə bütöv bir Türk imperiyaları silsiləsinin tərkibində olmuşdu. Burada heç vaxt erməni dövləti olmayıb. Rusiya imperiyasının süqutundan sonra Zəngəzur Azərbaycan Demokratik Respublikasının tərkibinə daxil oldu və yalnız Cənubi Qafqazın sovetləşdirilməsindən sonra bolşeviklər kartları yenidən çəkərək Qərbi Zəngəzurun qalan hissəsi ilə birlikdə Azərbaycan Meğrisini də Ermənistan SSR-ə verdilər. Beləliklə, tarixdə ilk dəfə olaraq Araz çayı boyu Ermənistan-İran sərhədi yalnız SSR-nin dağılması ilə meydana çıxdı ki, bu da təbii ki, Tehrandakı siyasətçiləri sevindirməyə bilməzdi. Niyə? Ritorik sual olsa da bu ayrı bir sualdır. Bundan əvvəl bu 46 kilometrdə heç keçid belə yox idi. SSR illərində İrana yeganə sərhəd keçid məntəqəsi Culfadakı körpü idi. Ermənistanla İran arasında ilk sərhəd keçidi artıq post-sovet dövründə açılıb. Tərəflər çay üzərində körpü tikib, qaz kəməri, elektrik xətləri çəkiblər. Bütün bunlar isə öz torpaqlarından qovulmuş Azərbaycanlıların gözü qarşısında. Bakı isə Ermənistanı siyasi, iqtisadi və nəqliyyat təcridinə yönəldərək BMT Təhlükəsizlik Şurasının qətnaməsini yerinə yetirməyə məcbur etməyə çalışırdı. Türkiyənin göstərdiyi qardaşlıq həmrəyliyi fonunda necə davrandığını görmək həmişə bizim üçün ağır olub. İranlı qonşular həmin ərəfələrdə ciblərini doldurmaqla məşğul idi. Hansı ki o da Azərbaycan tərəfindən irəli sürülmüş, işğalçı dövlət kimi Ermənistana qarşı iqtisadi sanksiyalar tətbiq etməsi nəticəsində baş vermişdi. Biz xatırlayırıq ki, Xəzərin hüquqi statusunu müzakirə edərkən Tehran tərəfindən bəzən hansı problemlər yaradılıb. SSR-nin dağılması ilə malokratik rejimin iştahı açıldı və Tehranda onlar mülklərini genişləndirmək qərarına gəldilər. Baxmayaraq ki, Sovet irsinin, o cümlədən dəniz ərazilərinin bölünməsi ona heç bir şəkildə toxunmamalı idi. Keçmiş İran, Sovet xətləri heç olmasa İrana görə dəyişməz qalmalı idi. Biz Tehranın Azərbaycan ərazi sularına iddialarını unutmayacağıq. Hansı ki, vaxtilə tədqiqat gəmisi İran hərbi donanması tərəfinin hücuma məruz qaldıqdan sonra az qala hərbi toqquşmaya gətirib çıxarmışdı. İş o yerə çatdı ki, bəzən birbaşa sual verməli oldu. Səni nənə rahat edir? Bizimlə nə problemin var? Nə vaxtsa sənə qarşı düşmənçilik etmişik? Onların cavab verəcək heç bir şeyi yox idi. Hərdən İrana qarşı bəzi ərazi iddiaları səsləndirdiyi iddia edilən ex-prezident Əbülfəz Elçibəyin olmayan müsahibəsini artistlik edərək xatırlatmağa çalışırdılar. Yaxşı, birincisi, İranda çox milyonlu Azərbaycanlı əhalinin yaşaması faktının ifadəsi ərazi iddiası deyil, bu reallıqdır. İkincisi, mənbəni özünüz tapıb öyrənmək üçün onlardan konkret bir keçid faktı vermələrini xahiş edəndə əvvəlcə çətinlik çəkirlər, sonra sizi əvvəlcə Eston, Slaven, İspan dilinə yönəldərək Google-da yazmağı və onu tapmağı məsləhət gördülər. Adlarını havadan dedikləri qəzetlər olmadığı kimi. Təbii ki, bu müsahibə də heç vaxt olmayıb. Hətta Elçibəy belə müsahibə vermişdirsə belə. O cəmi bir il prezident olub. 1993-cü ildən isə Azərbaycanın başında başqa siyasətçilər dayanıblar ki, onların da dilindən heç vaxt belə bir rəy səslənməyib. 1993-cü ildən bəri sizi nənə rahat edir? İran
bizə hörmətsizlik edərək, işğaldan suyu istifadə edib birtərəfli qaydada məsləhətləşmədən, Xudafərində, Araz çayının üzərində bənd tikəndə belə hansı ki bölgəmizin bir hissəsinə toxunur, biz münasibətləri gərginləşdirməməyə çalışırdıq. Bunu heç vaxt unutmayacağıq. Necə ki, Füzuli qaçqını İrandakı geyim bazarlarının birində qəfildən özünə məxsus məişət ləvazimatlarını satışda gördüyü o günü ömründə heç vaxt unutmayacaq. Azərbaycan xalqı üçün bu dırnaqarası iş adamları bu şərəfsizliyə, talançılığa, biabırçı dırnaqarası ziyafətə və tamahkar cinayətə şərik olaraq qalacaqlar. İranın Ermənistana birbaşa hərbi, maddi, maddi texniki və informasiya yardımı göstərdiyinə dair çoxsaylı sənədləşdirilmiş sübutlara baxmayaraq, biz sustuq və 2020-ci ilin 44 günlük müharibəsində də siyasi ədaləti müşahidə etməyə davam etdik. Araz çayı boyu irəliyən Azərbaycan Silahlı Qüvvələrinin qabaqçıl dəstəsinin birdən-birə İran hərbiçilərinin necə rast gəldiyini və nədənsə ərazimizə keçərək əskərlərimizin yolunu qeyri-ənnəvi şəkildə kəsdiyini unutmamışıq. Bu nə idi? Həyasız bir təxribat və ya düşüncələrimizin başqa bir şeylə məşğul olduğu bir anda gücü ölçmək istəyi. İran vətəndaşları nə vaxtsa öz ərazisindən magistral yola daxil olan və onların yolunu kəsən azərbaycanlı sərhədçiləri görüblərmi? Əlbəttə ki, yox. Yadda qalacaq o qədər şey var ki, həm müharibədən əvvəl, həm də sonra Qarabağa yanacağın verilməsi, Laçın rayonuna daxil olan yük maşınlarında İran dövlət nömrələrinin erməni nömrələri ilə dəyişdirilməsi ilə ucuz klonluq. Tarixi Azərbaycan qafanında və Təbrizdə Ermənistan və İran baş konsulluqların açılması, erməni icmasına aprelin 24-də İran şəhərlərinin küçələrində yürüş keçirməyə icazə verərkən, hakimiyyət Xocalı soyqırımı qurbanlarının anım tədbirlərinin keçirilməsinə necə icazə vermədi və s. Elə bir an gəlir ki, səbir kasası ağzına qədər dolur və sonra açıq danışmağa başlamalısan. Prezident İlham Əliyevin Səmərqənddə keçirilən Türk Dövlətləri Təşkilatının 9-cu zirvə toplantısındakı çıxışı indi hər şeyin öz adı ilə adlandırılmalı olduğu Rubikonun aşılması ilə əlamətdar oldu. Bəli, Türk dünyası təkcə bu təşkilata üzv olan ölkələrlə məhdudlaşmır. Tarixin iradəsi ilə 40 milyon azərbaycanlı, Azərbaycan Respublikasının kənarda yaşayan və onlar diasporda deyil, öz tarixi vətənlərində yaşayırlar. Amma eyni zamanda ana dilində təhsil almaq hüququndan məhrumdurlar. Niyə onların bu hüququ rədd edilir? Və bu barədə danışmaq niyə narahat olmalıdır? Danışmalıyıq, çoxdan lazım idi. Prezident İlham Əliyev isə problemi yüksək səslə dilə gətirəndə düzgün elədi. Qoy, bəzi qonşular bu həqiqəti bəyənməsin. Bizim də çox şey xoşumuza gəlmir və küsməkdə davam edirik. Lakin bundan sonra Azərbaycan problemi susturmayacaq. Dünya azərbaycanlıların hüquqlarına hörmət edilməlidir. O cümlədən İranda. Heç kim düşünməsin ki, biz onların taleyinə biganə qalacağıq. Bundan sonra onların problemlərini həmişə, hər yerdə və açıq danışacağıq. İndi isə sərhəddə əyləncəli zirehli texnika ilə heç bir təlxək bizi qorxutmayacaq və susturmayacaq. Onlara xəbərdarlıq olunur. Yatmış aslanı oyatmaq.